Tovuz rayon polis şöbəsinə müraciət edən rayon sakini olan bir qadın ona məxsus evdən nağd pulun oğurlandığını bildirib. Dərhal Tovuz rayon polis şöbəsi əməkdaşları həmin ünvana gəlib, müvafiq tədbirlər həyata keçiriblər. Araşdırmalar zamanı məlum olub ki, vətəndaşın evindən 2550 manat pul oğurlanıb. Həyata keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində cinayəti törətməkdə şübhəli bilinən, həmin evdə kirayənişin qalan Fariz İskəndərov saxlanılıb. Dindirilmə zamanı saxlanılan şəxs ev sahibinin toy mərasiminə getdiyini, əvvəlcədən evdə pul olduğunu bildiyini və pəncərədən daxil olaraq pulu oğurladığını etiraf edib. 950 manatla tərəyan pul olubdu, 800 manatda ustanın pul olubdu, əl haqqı. Boynuma aldım ki, yəni mən götürmüşəm. 900 manat kamera almışam, 300 manat evə vermişəm, 150 manat radiator almışam maşınma, 70 manat yağını, filtrini zaten, hava filtridir, yəni zaf filtridir, hamısını dəyişdirmişəm. 15 manat üstü əl haqqı vermişəm. Tekrar balans eləmişəm. 60 manata yaxın yanacaq vurmuşam. Fariz İskəndərov saxlanılaraq maddi sübutlarla birlikdə istintaqa təhvil verilib, faktla bağlı araşdırmalar davam etdirilir.